Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, dəyərli müştərilər. Bugün də bina açılığı Tahiroğlu İnşaatın tam arxasında 5 sotda çox ideal, möhtəşəm bir villanın təqdimatını edirik sizlər üçün. Əziz izləyicilər, evimizin zahirin görüşü görürsünüz, möhtəşəm görünür, idealdır. Bura evimizin ön hissəsidir, həyət tam etdaşla döşənilib, avtomatik jaluz qapılar, bisetkası, mangalisi, yanında əl yumağı yeri var. Bisetkanın yanında külçə yerləri saxlanılıb. Evin dörd bir tərəfindən mühafizə kamerası var. Dəyərli dostlar, evimiz beton konstruksiyadır. Bir nömrəsi betondur, ortası manet betondur, yuxarısı da kəmərdir. Bütün tikinti texnik şərtlərə əməl olunub. Ev çox keyfiyyətli evdir, əzizlər. İnşallah ki, yaxından gəlsəniz, görəcəksiniz. Evimizin dörd tərəfindən keçid nöqtələri qoyulub. Paket qupçadır, ipoteka yararlıdır. Evimizin arxasında belə geniş yeri var yan tərəfində, yolka ağacları əkilib. Bura kombi yeridir. İnşallah evimizi kim alsa kombi hədiyə olunacaq. Əziz dostlar, bura evimizin bağçasıdır. Maşallah. Evin kamerası, interneti, suyu, işığı daimidir. Əzizləcilər. Bura kötülü meyvə ağaclarıdır. Vaxtında qulluq olunub. Maşallah. Meyvələr də üstündədir. Çox gözəldir. Əzizləcilər. Evimizə bağçadan da evə yol var. İnşallah içəridən da sizə təqdim edəcəm. Gedək içəri göstərim sizə. Əziz dostlar, evimiz dediyim kimi 5 sotda kupça paketdir. Möhtəşəm qapısı var, çox keyfiyyətli, bağlı qapıdır. Maşallah. Evimiz 200 kvadrat metrdən çox qədər, əziz dostlar. Bura girən kimi koridor hissəsidir. İkinci mərtəbə qalxışdı. Sağ tərəfdə mətbəx yerləşir. İstipoldur. Ev altı üst bütün istipoldur. Bu həyətimiz. Dəyərli müştərilər, bura qonaq otağımızdır. Çox genişdir. 40 kvadrata yaxın var. Çox gözəl təmir olunub, bahalı dekorativ divar kağızları. Və buradan bağçaya, yəni bağa yol var. Buradan sizə bağı göstərim, gözəl mənzərəsi var bağına. Qapılarımız keyfiyyətli qapılardır. Bura birinci mərtəbə üçün sanitar qovşağı. Çox genişdir, bütün aksesuarlar da quraşdırılıb. Ev çox ürəkxan evdir, əziz əzizlərimiz. Pilləkənlər mərmərlə yığılıb. Bahalı mərmərlərdir. Ev çox zövqlü və keyfiyyətli tikilib. Əziz dostlar, bura qalxan kimi ikinci mərtəbədə birinci yataq otağımızdır. Bütün ətrafda yaşayışdır. Göstərim sizə. Bura ikinci yataq otağı, kifayət qədər genişdir, 20 kvadrat olar. Burada öz bağçası, divar kağızları möhtəşəmdir, kətandır. Bura üçüncü yataq otağı, burada digər nisbətən böyükdür və genişdir. Evimizi alanlar gözəl indirim olacaq, əziz dostlar. Bura yuxarı mərtəbə üçün sanitar qovşağı, bütün aksesuarlar quraşdırılıb. Bahalı piano duş qoyulub, gördüyünüz kimi. Bahalı otaq bütün mallarımız zamanətlidir və keyfiyyətlidir. Evimizin həm də balkon hissəsi var. Balkonu sizə təqdim edirəm. Balkonun öz həyətində olan mənzərəsi. Əziz izləyicilər, evimizin start qiyməti 210 min manatdır. İpoteka yararlıdır. Real alıcıya qəşəng endirim olacaq inşallah. Bu və ya digər suallar üçün əlaqə nömrəmizə zəng edə bilərsiniz. Sağ olun, sağ olun.